Peşəkar dizayner tərəfindən təmir olunmuş bu mənzil yerləşmə yeri Nargilə dairəsində Blue Mall'un binasındadır və mənzilin ümumi sahəsi 92 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Eyvana çıxışı var, qonaq otağı, geniş qonaq otağıdır. Mənzildə gördüyünüz əşyalar və elektronika daxil mənzilin qiymətinə daxildir. Giriş hol hissəsi, döşəməsi mərmər qranit, isti döşəmədir. Uşaqlar üçün xırda nəzərdə tutulmuş yataq otağı və böyüklər üçün nəzərdə tutulmuş geniş yataq otağı. Mənzilin baxış istiqaməti dəniz istiqamətinədir. Girişdə sağ istiqamətində geniş, dərin qarderobu, güzgülü açarlığı və mənzilin ümumi olan hamam otağı. Tam aksesuarla təmin olunub. Mətbəx hissəsinə keçid eləyək. Geniş mətbəx hissəsidir. Eyvana çıxışı mövcuddur. Mətbəx mebeli ilə təmin olunub. Bütün elektronik cihazlar da mənzilin qiymətinə daxildir. Ümumi sahəsi 92 kvadrat. Sənəd müqavilədir. Qiyməti 268 mindir. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəyəm. Təşəkkürlər.